Daşkəsəndə su və kanalizasiya sisteminin yenilənməsi işləri yekunlaşmaq üzrədir. Hazırda layihə çərçivəsində su təmizləyici qurğuların inşası aparılır. Artıq abonentlər fasiləsiz olaraq içməli su ilə təchiz olunmaqla kanalizasiya sarıdan da çətinlik çəkmirlər. Problemlərimiz çox olurdu. 3-4 gündən bir su gəlirdi. Problem çox olurdu. İndi şükürlər olsun ki, yeni su xəttinin çəkilişi ilə əlaqədar suyumuz 24 saat ərzində davamlı suyumuz gəlir. Əvvəllərdə müqəddəs çətinimiz olub Dağlı rayonunda. İndi şükürlər olsun ki, indi təzə xətt verilib, qəşəy hamı normalı suyumuz gəlir daimi. Narazılığımız yoxdur. Daşkəsəndə su və kanalizasiya sisteminin yenilənməsi layihəsinə uyğun olaraq Əmirvar kəndi ərazisində mövcud olan təbii bulaqlardan 20 kilometrdən çox magistral, 17 kilometrdən artıq rayon daxili 7 kilometr evlər arası su xətti çəkilib. 4 su hovuzu, 3 nasos stansiyası, 2 təmizləmə anbarı yaradılıb. Bütün mənzillərdə smartkart tipli elektron sayğac quraşdırılıb. Bildiyiniz kimi Daşkəsən rayonu dağlıq rayondur. Ona baxmayaraq fasiləsiz 24 saat su ilə təmin olunur. Heç bir problemimiz yoxdur. Abonentlər 2050 abonentimiz smartkartla təchiz olunub. Heç bir problemimiz, heç bir çətinliyimiz yoxdur. Qabağa qış mövsümü gəlir. Biz hazırlığımızı yüksək səviyyədə görmüşük. Rayonda kanalizasiya sisteminin yenilənməsi işləri də tam başa çatıb. Bunun üçün 11 kilometrdən çox magistral, 10 kilometrdən artıq məhəllə daxili xətt çəkilib. Hazırda axıdılan çirkab suların təmizlənməsi üçün su təmizləyici qurğuların inşası aparılır. Çirkab su təmizləyici kompleksdə bizim 17 adda qurğularımız olacaqdır. Bu mahiyyəti ondan ibarətdir ki, təbiətə zərər verməmək üçün bu çirkab sular təmizlənərək təbiətə buraxılacaqdır. Heç bir zərəri olmadan çay axana buraxılacaqdır. Çirkab su təmizləyici qurğunun ümumi tutumu 3500 kub metr olacaq. Layihədə nəzərdə tutulan işlərin gələn il tam başa çatdırılması nəzərdə tutulub. Leyla Şirinova, Natiq Hüseyn, İlgün İsaoğlu, Daşkəsən.